ilk öğrenişi. Dediğim kimi Xan Çinarlarından, bak burada da basırıq məscidin içərisində de. 4 tane. İçeriden çöldürden de gördünüz. Ne var ne yok. Yine de dağların, təbiyyatın etrafında. Yeni çöldən görünüşü. Ana giriş buradandır, baş kapı.
Mehmet Hüseyin Xan tərəfindən 1769-cu ildə tikilib, 1770-ci ildə istifadəyə verilib. Hicri qəmər tarixi ilə 1183-cü ildə, müasir tarixi 1769-cu ildə. Ekranda parıldayır deyə yaxşı görsənmiz. Xanın qəbridir birbaşa, məscidin içərisində dəfn olunmuşdur, buradan tapılıb.